svoju duboku zahvalnost svima vama za to što ste prihvatili naš poziv da učestvujete na svojim prijomom koji organizujemo čast 28. maja Dana Республика. Znači, Dana za azerbajdžanski narod. Bugün bütövlükdə Azərbaycan xalqının, hər bir Azərbaycanlının həyatında ən sevindirici gün. 28 may Azərbaycan Respublikasının dövlətçilik tarixində ən parlaq və unutulmaz günlərdən biridir. Belə ki, 28 may 18-ci tarixli İstiqlal bəyannaməsinin qəbul edilməsi ilə müsəlman dünyasında Şərq və Azərbaycan tarixinə güclü ictimai siyasi xadim kimi daxil olan Məmməd Əmin Rəsulzadə, Fətəli xanlı Toyski, Məmməd Həsən Acınski, Nəsib bəy Yusufbəyli, Əlmərdən bəy Topçubaşov, Əhməd bəy Ağayev və digərlərində təmsil olunduğu ilk parlamentli demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyəti bu respublika qədim dövlətçilik ənənələrini, şərq mədəniyyətini, milli dəyərləri özündə dəyərləşdirərək birləşdirərək hüquqi və dünyada dövlət olmuşdur. 18-ci ilin mayın 28-də o zaman üçün inqilabı sayılə biləcək demokratik dəyərlər üzərində müsəlman şərqində ilk parlament respublikası. Türklərin 11-ci qızıl ordusunun Azərbaycan sübuta yadınlarını atarkən 16-cı da Bakıda eləcə də digər möhtəbər beynəlxalq təşkilatlarında qəbul Brinia. Nadano Seda zdrav razum i pravda pastoju i da će izazvan konflikt, podčerkuju izazvan konflikt, naći svoje objektivno i pravno rješenje. Aziz dostlar. Thank you, Mr. Ambassador. Sada, uvaženi gosti, pozivam ambasadora Republike Azerbejdžan, njegovu ekscelenciju, gospodina Elvisa.